Çok yazılmış. Ben Gülsür, buyurun. Alo, salam xanım. Salam. Necəsiz? Çok sağ ol, buyurun. Xanım, nazınız əlabatına zəng edir. Necə, vəziyyətiniz salamatçılıqdır. Xanım, bir zəng içir kod istəyəcəm sizdən, bir dənə baxardık. Buyurun, ben Gülsür lazımdır sizə. Təzə mahnıdır, Aygün Kazım oxuyur. Qoca Qartal nə gəzirsə? Bir dəqiqə oxuyarım. Hə, buyurun, baxın da bir dənə. Təzəm ansıdır, görürüm hələ təzə. Yoxdur. Xanım, hələ bu röyəmi alsan, baxın, getmə ata, başa dönüm, qayıt gəl. Qayıt gəl, kim oxuyur? Röyə oxuyur. Röyənin ümumiyyətlə mahnıları yoxdur. Hə, bir dənə sigiyyəfə qanım qaraldı. Xanım, Natiq Mustafa yəmi hələ bir dənə baxın. Nə mahnı? Oğlum, sənə maşın alacam. O da yoxdur.